Amerika Birleşmiş Ştatlar Prezidenti Joe Biden Ukraynada müharibənin dayanması ilə bağlı Rusya Prezidenti Putin ilə danışa biləcəyini mümkünlüyünü açıqlayıb. O eyni zamanda qeyd edib ki, buna baxmayaraq Putin'dən müharibəni dayandırmaq üçün işarələr görmür. Rəsmi Kiyev Biden'in bu açıqlamasına münasibət bildirib və Rusiya ilə hansı halda danışıqları bərpa edəcəklərinə aydınlıq gətirib. Переговоры возможны только в случае. Danışıqlara başlamaq üçün əsas şərtimiz Rusiya qoşunlarının Ukrayna ərazisindən çıxarılması və mülki infrastruktura qanadlı raket hücumlarının dayandırılmasıdır. Yəni bütün bu soyqırım hücumları, enerji strukturuna kütləvi kaskad zərbələri bitməlidir. Yalnız bu halda danışıqlar prosesi bərpa oluna bilər. Əslində Rusiya Federasiyası Amerika Birləşmiş Ştatları prezidentinin sözlərindən dərhal sonra açıq şəkildə dedi: "Biz danışıqlar masasına oturmağı lazım görmürük. Çünki Ukraynalıları öldürməyə davam etmək istəyirik." Yəni faktiki olaraq real danışıqlardan açıq şəkildə imtina edirlər. Müasir rus dilindən tərcümədə danışıqlar dedikdə sanki bunlar başa düşülür: "Biz müharibəni uduzuruq, amma yenə də Ukraynanı təslim olmağa məcbur edin. Əks halda Ukraynanın mülki vətəndaşlarını kütləvi şəkildə öldürəcəyik." Rusiya Federasiyasının təklifi bax belə səslənir: "Bəzi ölkələrin Ukraynaya xahiş edirik, Rusiya Federasiyasının təklifini qəbul edin. Müharibəni qazansaz da onlara təslim olun deyə biləcəklərinə dair şübhələrimiz var." Təbii ki, Amerika Birləşmiş Ştatları da heç kimə belə bir təklif verməyəcək. Almanya kansleri cənab Scholz'dan yanaşı, Prezident Biden da aydın şəkildə dedilər ki, danışıqlar prosesi Rusiya qoşunlarının çıxarılması şərti ilə mümkündür. Mikhailo Podolyak eyni zamanda Avropa Komissiyasının rəhbərinin Ukraynada itkilərin sayı ilə bağlı sonradan sildiyi açıqlamasına da münasibət bildirib. Не вижу здесь никаких проблем, это достаточно простая. Burada heç bir problem görmürəm. Bu olduqca sadə, faciəli olsa da sadə bir texniki səhvdir. Ümumi məlumatların səhv təfsiri. Xanım Ursula von der Leyen'in mövqeyi mənim xoşuma gəlir. Səhvini sakitcə etiraf edir və daha düzgün bir konsepsiyada Ukraynada baş verənləri daha düzgün anlayaraq işləmək davam edir. Qeyd edim ki, söylənən rəqəm səhvdir. Ukraynada 100 min hərbçi həlak olmayıb. Rusiya Federasiyasının öldürdüyü dinc vətəndaşlar həqiqətən çoxdur. Yəni dağıdılmış şəhərlərə baxsaq, Rusiya dinc sakinlərlə döyüşür. Rusiya indi sistemli top atəşləri ilə yaşayış məhəllələrini bunu gizlətmədən məhv edir. Orada hərbi hədəflər yoxdur və heç zaman olmayıb. Beləliklə, ölən mülki şəxslərin sayı çox böyükdür. Hərbçilərin sayı isə tamamilə başqadır və baş qərargah vaxtaşırı etkilərimizin sayını səsləndirir. Qeyd edək ki, Avropa Komissiyasının rəhbəri bir neçə gün əvvəl Ukraynada 100 min hərbiçinin həlak olması açıqlamasını şəxsi Twitter hesabında yayıb sonradan silmişdi.